Regional İnsan Hüquqları və Media Mərkəzi 2012-ci ilin yanvar ayında məcburi köçkünlərin təhsil aldığı Kəlbəcər rayon 18 salı orta məktəbin sanitar qovşağının tikilməsi adlı layihəni hazırlayaraq Almanya Federativ Respublikasının Azərbaycandakı səfirliyinə təqdim edib. Təqdim olunan müraciətdə məcburi köçkünlərin təhsil aldığı Kəlbəcər rayon 18 salı orta məktəbdə mövcud olan sanitar qovşağın bərbad olması, oradan istifadə edən şagird və məktəb kollektivinin sağlamlığı üçün ciddi təhlükə yaratdığı və məktəb üçün yeni sanitar su qovşağının tikilməsinə ehtiyac duyulduğu qeyd olunub. Regional İnsan Hüquqları və Media Mərkəzinin sədri Xalid Kazımov müsahibəsində 3 hissədən ibarət olan bu sanitar qovşağın tikilməsində Almanya Federativ Respublikasının səfirliyinin böyük rolu olduğunu və təqdim edilən müraciətin müsbət dəyərləndirildiyini dedi. Onun sözlərinə görə, bu ilin avqustunda icrasına başlanılan layihə üçün səfirlik 4000 manat vəsait ayırıb. Hər kəsə məlumdur ki, işğal altında olan torpaqlarımızın təhsil şöbələri, orta məktəbləri bugün Respublikanın müxtəlif ərazilərində fəaliyyət göstərir. Belə məktəblərdən biri də Kəlbəcər rayon 18 saylı orta məktəbidir. Bu məktəbin tikintisi təxminən 7 il bundan öncə aparılsa da digər şərait yaradılmamışdı. Məktəbdə istirik sistemi yox idi, sinif otaqlarının vəziyyəti qənaətbəxş deyildi. Eyni zamanda məktəbin sanitar qovşağı qustar üsurla hazırlanmışdı. Məktəb kollektivinin səyi nəticəsində ötən il məktəbdə istirik sistemi, yeni istirik sistemi çəkilmişdi və şagirdlərin istifadəsinə verilmişdi. Sinif otaqlarının bir neçəsi məktəb kollektivinin daxili imkanları hesabına təmir olunmuşdu. Buna baxmayaraq, sanitar qovşağın tikintisi kollektivin imkanı xaricində idi. Bu ilin əvvəlində Regional İnsan Hüquqları və Media Mərkəzinə Kəlbəcər rayon 18 saylı məktəbin kollektivi tərəfindən müraciət olundu və məktəbdə sanitar qovşağın tikintisinə köməklik göstərilməsi xahiş edildi. Biz də öz növbəmizdə müvafiq layihə hazırlayaraq Azərbaycanda fəaliyyət göstərən bir sıra humanitar təşkilatlara göndərdik. Bizim layihəyə Almanya Federativ Respublikasının Azərbaycandakı səfirliyi tərəfindən müsbət rəy verildi və bu layihənin icrası üçün təşkilat müvafiq maliyyə vəsaitini ayırmağa hazır olduğunu bildirdi. Almanya Federativ Respublikasının Azərbaycandakı səfirliyi biz gördüyünüz bir az öncə çəkiliş apardığımız sanitar qovşağın tikintisinin aparılması üçün müvafiq tikinti materiallarının ayrılmasına razılıq verdi. Digər xərcləri, o cümlədən tikintidə çalışan işçilərin bir hissəsinin əmək haqqı, həmçinin əlavə ehtiyac olan tikinti materialları Regional İnsan Hüquqları Media Mərkəzi və Kəlbəcər rayon 18 saylı orta məktəbin kollektivi tərəfindən toplanılaraq bu iş həyata keçirildi. Göründüyü kimi tam müasir tələblərə cavab verən, sanitar gigiyenik normalara cavab verən müasir üslubda 3 hissədən ibarət sanitar qovşaq tikilmişdir. Sanitar qovşağın daimi su ilə təchiz edilməsi üçün təxminən 100 metr məsafədən su xətti çəkilmiş, sanitar qovşağın üzərinə müvafiq su çəni qoyulmuş və digər tələb olunan şərait yaradılmışdır. Və bu layihəyə göstərdiyi dəstəyə görə mən Almanya Federativ Respublikasının Azərbaycandakı səfirliyinə şəxsən səfir xanım Haydrun Tempelə öz minnətdarlığımı bildirirəm və Almanya səfirliyinin Azərbaycanda icra etdiyi bu cür sosial layihələrin davamlı olmasını arzulayıram və bu layihələrin hər biri Azərbaycan xalqına, Azərbaycanda olan məcburi köçkünlərin sosial vəziyyətinin yaxşılaşdırılmasına verilmiş bir tövbədir və bu Azərbaycan xalqı, yəqin ki Azərbaycan cəmiyyəti Almanya Federativ Respublikası səfirliyinin bu tövbəsini, bu dəstəyini yüksək qiymətləndirəcək. Sanitar qovşağın tikilməsində göstərdiyi dəstəyə görə Kəlbəcər rayon 18 saylı orta məktəbi müəllim heyəti və direktoru Arzuman Qarayev Almanya Federativ Respublikasının səfirliyinə, eyni zamanda Regional İnsan Hüquqları və Media Mərkəzinin sədri Xalid Kazımova öz minnətdarlığını bildiriblər. Və sizlərə çox sağ olun deyirik ki, məktəb kollektiv adından, şagird və müəllim kollektiv adından bizim kollektivimiz üçün belə gözəl müasir standartlara cavab verən, şəraiti normal olan belə bir sanitar qovşağı yaratdığınıza görə. Çox sağ olun deyirik. Bundan əlavə qeyd edək ki, tikintidə çalışan işçilərin əmək haqqı və tikinti materiallarının müəyyən hissəsinin xərci Regional İnsan Hüquqları və Media Mərkəzi və Məktəb Kollektivi tərəfindən ödənilib.